Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Uşaqlar, mövzumuz nədir deyəndə baxırıq. Bugünkü mövzumuz energetik mübadilənin mexanizmi. Bu mövzu sizə 9-cu sinifdən tanış mövzudur. Yadımıza salsaq ki, biz energetik mübadilə haqqında məlumat almışıq. İndi həmin məlumatlarımızı biraz da genişləndiririk. Yəni, daha dərindən öyrənirik. Buna görə də gəlin belə bir sxemə nəzər salaq. Bu sxemdə nə görürük uşaqlar? Diqqətlə baxsanız, bu sxemdə canlılar görürük. Yəni, burada müxtəlif canlılar var. Və burada baxırıq ki, həmin bu sxemin quruluşunda nəsə bir mərhələlər görünür. Görəsən, bu nə mərhələlərdir? Və burada yazılanlara nəzər salanda, hazırlıq mərhələsi, burada nişasta, glükoziya parçalanır və yaxud da burada müxtəlif reaksiyalar görürük və burada ən axırda görürük ki, burada canlıların böyüməsi, hərəkəti, qıcıqlanması, çoxalması, qidalanması və s. görünür. Deməli, mən buradan nəticə çıxardıram ki, bəli, mənim yadıma salım ki, canlı orqanizmlərdə maddələr mübadiləsi gedirdi. Bu maddələr mübadiləsi assimilasiya və dissimilasiya adlanırdı və yaxud da anabolizm, katabolizm adlanırdı və yaxud da plastik mübadilə və energetik mübadilə adlanırdı. Deməli, onda biz burada artıq həm energetik, həm də plastik mübadiləni görürük. Yəni, maddələr burada biosintez prosesi baş verir, istehsal olunur, istehsalçılar onu istehsal edirlər, amma həmin maddələri bəzi orqanizmlərdə istehlak edirlər. Yəni, onlardan istifadə edirlər və bax, bu qaydada təbiətdə həyat davam edir. Onda bizim mövzumuz energetik mübadilənin xüsusiyyəti oldu. Elədirmi? Onda gəlin görək, energetik mübadilə necə gedir? Bunun üçün belə bir sxemə nəzər salırıq. Burada biz nə görürük? Burada oxuyuruq ki, tənəffüs, tənəffüs, sonra isə müxtəlif sözlər yazılıb. Görəsən, bu nə deməkdir? Birinciyə nəzər salanda artıq bizə bəlli olur ki, tənəffüs iki cür gedir orqanizmlərdə. Oksigensiz tənəffüs, buna deyilir anaerob tənəffüs. İkincisi isə oksigenli, yəni aerob tənəffüsdür. Bu sxemdən bu nəticəni çıxartdıq. Deməli, oksigensiz və oksigenli tənəffüs var. Hər halda fikirləşirsiniz ki, görəsən, oksigensiz də tənəffüs olar. Deməli, olur. İndi o prosesi aydınlaşdıracaq. Və yaxud da burada tənəffüs prosesi, tənəffüs fermentləri, glükoza parçalanıb sütursuna, ATF artıq ATF də sizə məlumdur və su alınıb. Artıq burada tamamilə tənəffüsdə başqa bir sxem görürəm. Görəsən, bu nə deməkdir? Bunu yadımızda saxlayaq. Görəsən, bu nə deməkdir? Və yaxud da buna nəzər salanda aydın olur ki, burada oksigenli tənəffüs prosesi gedir və bu zaman alınır karbon qazı. Onsuz da siz bilirsiniz ki, deyirik ki, tənəffüs prosesində oksigen qazı udulur, karbon qazı buraxılır. Eyni zamanda burada su alınır və burada enerji alınır. Deməli, oksigen uduldu və bu proses baş verdi. Deməli, belə nəticə çıxardırıq. Canlı orqanizmlərdə anaerob və aerob tənəffüs zamanı proseslər biraz bir-birindən fərqlənir. Gəlin, indi o fərq nədən ibarətdir, onu aydınlaşdıraq. Bunun üçün biz belə bir reaksiyaya baxırıq. Bu nə deyir bizə? Aydın olur ki, burada fikir verirsinizsə, bir molekula glükoza, bilirsiniz ki, sadə monosakariddir, və buradan 2 ATF, adenazin difosfat turşusu, tanıyırsınız adenazin difosfat turşusunu, və 2 molekula ortofosfat turşusu reaksiyada iştirak edib, burada oksigen yoxdur və bu zaman 2 molekula ATF-dən 2 molekula ATF alınıb. Yəni, bura nəzər salanda, burada 2 molekula ATF alınıb və bu zaman glükoza parçalanıb. 2 molekula süt turşusuna. Amma uşaqlar, burada glükoza parçalananda əvvəlcə bir aralıq maddə,
Yəni piro üzüm turşusu alınır, sonra isə o çevrilir olur süt turşusu. Və iki molekula su ayrılıb və burada 200 kilojoul enerji ayrılıb. Bu enerjinin faizlə götürəndə aydın olur ki, 60% istilik şəklində yayılır, 40% isə ATF şəklində tutulub saxlanılır. Onu burada sxemimizdə biz kilojoullar şəklində görürük. Yəni 200-ün təbii ki 60% eləyir 120 kilojoul, ancaq onun 40% eləyir 80 kilojoul. Yadınıza salın, bir ADF-dən bir ATF əmələ gələndə bir makroergik rabitə bərpa olunurdu. Əvvəlki biliklərimizi əsasən bunu biz bilirik. Deməli, əgər burada iki makroergik rabitə bərpa olunubsa, təbii ki, 80 kilojoul enerjini o tutub özündə saxlayır. Və bu proses davam edir. Amma hansı orqanizmlərdə? Əgər orqanizmlər anaerobdularsa, yəni onlar sərbəst oksigenlə tənəffüs etmirlərsə, onda onlarda bu proses gedir. Yəni anaerob tənəffüs. Məsələn, yadımıza salsaq ki, parazit qurtlar var idi, askarit, öküz soliteri, qaraciyər sorucusu və s. Yəni bunlar anaerobudur. Deməli, onların tənəffüsü bununla gedir, bu üsulla gedir. Amma hansı orqanizmlər ki, aerobdular, yəni onlar tənəffüsündə oksigendən istifadə edirlər, onda prosesin biz digər mərhələsinə baxırıq. Və həmin mərhələyə nəzər salanda burada olan prosesləri biz ümumiləşdirəcəyik, belə bir sxemi görürük. Yəni burada biz nə görürük? Əgər burada oksigenli mərhələnin yekun tənliyi yazılıbsa, reaksiyaya nəzər salanda burada görürük ki, birinci mərhələdə, yəni oksigensiz tənəffüsdə alınan iki molekula süd turşusundan oksigen sərf olunursa burada, artıq dedik ki, bu aerob tənəffüsdür. 6 molekula oksigen reaksiyada iştirak eləyir və burada 36 ADF fikir veririk. 36 ADF. Təbii ki, hər bir ADF-ə uyğun gələn fosfat turşusu qalığı var. 36 H3PO4 iştirak eləyir və bu reaksiyada karbon qazı alınır, ATF alınır, su alınır və bir də 2600 kilojoul enerji ayrılır. Yenə də bu enerjinin biz əgər sxemimizdə görürüksə, nə qədəri ATF, nə qədəri istilik şəklində ayrılır? Aydın olur ki, burada bizim istilik şəklində ayrılan enerjimiz və ATF şəklində ayrılan enerjimizə nəzər salanda ATF şəklində ayrılan enerji istilik şəklində ayrılan enerjidən çoxdur. Yəni 1160 kilojoul, 1440 kilojoula nəzər salanda deyirik ki, artıq faizlə götürəndə burada ayrılan enerjinin 55% ATF şəklində ayrılır, 45% isə istilik şəklində ayrılmış olur. Bax, bu bizim oksigenli tənəffüs prosesidir. Amma uşaqlar, oksigenli tənəffüs prosesində burada bizim danışdığımız proses üçün vacib şərtlər var. Yəni, oksigenli mərhələ üçün təkrar edirəm, burada vacib şərtlər var. O vacib şərtlər nədir? Birinci, burada proses mitoxondridə getdiyinə görə zədələnməmiş mitoxondri membranı lazımdır. Burada su molekulası sərf olunur. Burada oksidləşdirici var. Burada elektron daşıyıcılar var. Bunlar olmasa proses getməz. Və bu prosesin gedişində aydın olur ki, bizim reaksiyalarımız nəticəsində burada mitoxondri membranı ki, deyirik, zədələnməmiş mitoxondri membranıdır. Burada oksigen və hidrogen ionları mitoxondrinin daxili membranında artıq onlar müəyyən yerlərdə toplaşmağa başlayırlar. Hidrogen öz elektronlarını itirir, müsbət yüklü hissəciyə çevrilir, bu mitoxondrinin daxili membranının xaricinə çıxır. Yəni, iki membranın boşluğunda toplanır. Daxilində isə oksigen qalır. Oksigen hidrogenin elektronlarını özünə birləşdirir, mənfi yüklü hissəciyə çevrilir. Və burada artıq başlayır potensiallar fərqi yaranmağa.
Potensiallar fərqi 200 megavolta çatanda artıq orada başlayır. Hidrogen artıq keçməyə membranına, deməli daxilə. Və bu zaman dediyimiz proseslər baş verir. Əgər burada bizim həmin dediyimiz hissələr olmasa, həmin proses baş verə bilməz. Deməli, bizim onda yekun tənliyimizə də nəzər salanda görürük ki, gedişatda bu cür bir tənliyə alınır. Yəni, artıq burada bir molekula glükozadan, 6 molekula oksigenin iştirakı ilə gedən energetik mübadilədə 38 ATF iştirak eləyir. 38 ATF-dən 38 ATF alınır. Və burada təbii ki, 38 artıq fosfat turşusu qalığını siz görürsünüz. Və burada alınan 44 molekula su və 2800 kilojoul enerji ayrıldığı bizə bəlli olur. Gəlin biz, bax bu skemimizi indi nəzərdən keçirdik. Yəni, burada bizə bəlli olan nə olacaq? Aydın olur ki, günəş enerjisi düşüb yaşıl bitkilərin üzərinə, bilirsiniz ki, bu zaman fotosintez prosesi gedir və fotosintez prosesində üzüm maddələr sintez olunur. Onun yadımıza salsaq ki, lap aşağı siniflərdə qeyd edirdik ki, fotosintez nəticəsində nişasta alınır. Bilirsiniz ki, burada müxtəlif çevrilmələr gedir. Yəni, glükoza, nişasta, sonra isə həmin o nişasta toplanır, sonra isə bir də glükoziya çevrilir, axır digər orqanlara gedir. Bilirsiniz ki, nişasta suda həll olmur. O axıb digər orqanlara gedə bilməz. Deməli, burada o yenə də sadə şəkər şəklində axır digər orqanlarda toplanır və burada çox yüksək keyfiyyətli, deməli, enerji toplanır. Bilirsiniz ki, 1 qram karbohidrat 17,6 kilojoul enerji saxlayır. Deməli, burada enerji artıq həmin o kimyəvi enerji şəkilində hüceyrələrdə saxlanıldı. Sonra isə həmin maddələrlə, yəni istehsalçının istehsal elədiyi maddələrlə istehlakçılar qidalanır. Burada görünən istehlakçılardır. İstər göbələyi olsun, istər heyvanı olsun, onlar deməli, bilirsiniz ki, heterotrof yolla qidalanan orqanizmlərdir. Onlar bunların hazırladığından istifadə edirlər və qidalanırlar. Və bu qidalanma nəticəsində burada olan enerji bunların bədəninə keçir. Və bu zaman həmin orqanizmlərdə baş verən proseslərin hamısına enerji lazımdır. Və bu enerjidən onlar özləri üçün istifadə edirlər. Yəni, burada qeyd eləmişdik ki, hərəkətləri, hətta burada fikir versəniz bunların bioluminesensiya, yəni bəzi canlılar bilirsiniz ki, işıq buraxma qabiliyyətinə malikdir. Həmin o işıqlanma hadisəsinin belə enerjiyə tələbatı var, hərəkətin tələbatı var. Çoxalmanın tələbatı var, böyümənin tələbatı var, ümumiyyətlə gedən fiziyoloji proseslərin hamısının enerjiyə tələbatı var və bu enerji bu canlılardan olan kimyəvi enerjinin başqa formalara keçməsi nəticəsində o orqanizm ilə sərf olunur. Və burada biz nəyi görürük? Onu görürük ki, parçalanma nəticəsində həm enerji ayrılır, həm karbon qazı və su ayrılır. Bax, bütün bu proseslərin hamısı orqanizmdə gedən energetik mübadiləni əks etdirir. Tapşırıqlarınız var uşaqlarımız. Həmin o tapşırıqlarda ola bilər ki, sizə məsələlər rast gəlsin. Həmin məsələləri siz artıq 9-cu sinifdən bilirsiniz ki, necə eləmək lazımdır. Ümid varam ki, tapşırıqlarımızı həll edəcəksiniz. Amma yaddan çıxartmayaq, biz koronaviruslu həyatdayıq. Maskalarımızı taxaq. Sosial məsafəni saxlayaq, gigiyena qaydalarına əməl eləyək, bir yerə toplaşmayaq. Elə edək ki, dərslərimizi əyani sürətdə keçmək bizə nəsib olsun. Sağ olun, hələlik. Salam əziz şagirdlər. Bugün sizlərlə biz alkanların izomerliyi mövzusunu öyrənəcəyik. İzomerlik 9-un sinifdə keçmişdi ki, kimyəvi formulu eyni, amma qrafik və ya fəza formulları fərqli olan maddələrə deyirdik. İzomerlik üzü maddələrə məxsus bir xasiyyə idi.
Ekranda gördüğümüz butanın kimyevi formuludur. Butanın mümkün quruluş formullarından, yəni qrafik formullarından biri açıq zincirli, yəni alifatik butanın formuludur. Burada gördüyümüz kimi bütün karbonlar bir-birinə sırayla birləşmiş olur və hidrogenlər də müvafiq şəkildə paylanmış olur. Buna normal butan deyirik. Digər bir butan formulu, yəni bu kimyəvi formul üçün mümkün olan quruluş formulu izobutanın quruluş formuludur. Burada ikinci karbonun ətrafında 3 metil qrupu yerləşmiş olur. Deməli, bu iki qrafik formuluna sahib maddələr bir-birlərinin izomerləridir. Hər ikisinin kimyəvi formulu C4H10, amma qrafik formulları bir-birindən fərqli olan maddələrdir. Pentanda da eyni şey mümkündür. Alkanlarda metan, etan, propanda izomerlik mümkün deyil. Alkanlarda butandan başlayaraq quruluş izomerliyi dediyimiz, yəni quruluşun bir hissəsinin yerini dəyişməsi və ya rabitənin yerini dəyişməsi ilə əmələ gələn izomerlikdir. Yəni, misal üçün, pentanda yenə eyni şəkildə düz zəncirli bir quruluş mümkündür. 5 karbon arxa-arxaya düzülmüş olur alifatik formada. Amma izopentanda metil qruplarından birini ikinci karbona birləşdirdikdə izopentan əmələ gəlir. İzopentanın digər adını daha sonra öyrənəcəyik ki, 2 metil butandır. Eyni şəkildə ikinci metil qrupunu da ikinci karbona birləşdikdə neopentan, yəni üçüncü izomeri əldə etmək mümkündür. İzomerliyin əmələ gəldiyi zamanı fikir verdiyimiz kimi karbonlarda müəyyən karbon birləşmələrinin yeri dəyişir. Yəni karbon qruplarının birləşmədəki yerləri dəyişir. Misal üçün burada gördüyümüz birinci karbona bir karbon birləşmiş olur. Belə karbona biz birli karbon atomu deyirik. Birli dedikdə, yəni karbona bir karbonun birləşməsini nəzərdə tuturuq. Əgər birli karbonun yanındakı CH2 qrupuna nəzər salsaq, soldan və sağdan iki karbona birləşdiyini, sigma rabitə ilə birləşdiyini görmüş olarıq. Bu karbona isə biz ikili karbon deyəcəyik. Bu karbonların növbəti yerləşmiş olan karbonda isə ətrafında 3 karbon yerləşib, yəni karbon sigma rabitə ilə digər 3 karbona birləşmiş olur. Belə qruplara da biz üçlü karbon atomu deyirik. Yəni başdakı birli karbondur, daha sonra ikili karbon, daha sonra isə üçlü karbon. Üçlü karbonun yanındakı karbonda isə 4 metil qrupu birləşmiş olur. Ona da biz dörtlü karbon atomu deyirik. Bu karbon atomları quruluşda arxa-arxaya düzülməsinə ehtiyac yoxdur. Sadəcə bizim nümunə olaraq verdiyimiz quruluşda izah eləmək üçün bu quruluş daha asan olduğu üçün belə seçmişik. Ola bilər ki, üçlü karbon solda olsun, daha sonra ikili karbon olsun. Amma əsas burada fikir verdiyimiz bir karbona birləşən karbonun sayıdır. Karbon karbona iki qat rabitə ilə də birləşə bilər. Bu karbonun ikili və ya birli olmasını dəyişdirməyəcək. Bəs bu yer dəyişən qruplar necə əmələ gəlir? Həmin qrupların adları müvafiq alkan molekuluna uyğun formalaşır. Misal üçün, metanda 4 hidrogen və 1 karbon olur. Bu 4 hidrogendən birini metandan qoparsaq və yanında karbonun sərbəst elektronu olsa, bu qrupa deyirik radikal. Yəni, radikallar mərkəz atomda bir sərbəst elektronun olması ilə ortaya çıxır. Bu sərbəst elektron sayı 1-2 ola bilər, amma cüt formada deyil, tək-tək elektronlar olacaq. Həmin qruplara biz radikal qruplar deyirik. Misal üçün, metandan bir hidrogeni qoparsaq, əmələ gələn radikalın adı metil, yəni alkil qrupu metil radikalı olacaq. Etandan bir hidrogen qoparsaq, etanın adına uyğun olaraq etil radikalı deyəcəyik. Propandan bir hidrogeni qoparsaq, propana uyğun olaraq propil radikalı deyəcəyik. Butandan bir hidrogeni qoparsaq, müvafiq olaraq butil radikalı deyəcəyik. Digər radikallar da bu şəkildə formalaşır. Hər hansı bir izomer quruluşdan asılı olmadan bir hidrogeni qopardıqda biz müvafiq radikalı əldə etmiş ola bilərik. Misal üçün, neopentanın metil qruplarından bir hidrogeni qopartmış olsaq, onda neopentil radikalını əldə etmiş olarıq. Bu radikalların əmələ gəlməsi zamanı təbii ki, kimyəvi rabitənin qırılması baş verir. Kimyəvi rabitələr iki cür mexanizmlə bölünə bilir. Bu bölünmələrdən birincisində radikallar əmələ gəlir. Belə mexanizmlərə homolitik qırılma mexanizmi deyirik.
Yəni, kimyəvi rabitəni əmələ gətirən elektron cütü bərabər şəkildə parçalanır. Ayrılan hər iki qrupda bir elektron qalmış olur. Burada gördüyümüz kimi metil radikalı və hidrogen radikalı əmələ gəlmiş olur. Belə bölünməyə biz homolitik qırılma deyirik. Fərqi yoxdur. Hər hansı bir hidrogen bu şəkildə metandan ayrılmış ola bilər. Homolitik qırılmadan əlavə bir də heterolitik qırılma var ki, bu zaman radikal əmələ gəlmir, bu zaman karbokationlar və ya anionlar əmələ gəlir. Bu qırılma zamanı elektron cütü bir atomda qalır, digər atomda isə elektron qalmır. Məsələn üçün, metil xlorid. Metil xlorid parçalandığı zaman elektromənfilik fərqinə əsasən elektron cütləri xlor atomunda qalır, xlor mənfi iyonu əmələ gəlir. Karbon atomunda isə elektron cütü qalmır. Gördüyümüz kimi karbonun ətrafında 6 elektron mövcud olur. Onda buna karbokation deyirik. Yəni, karbokationda oktetə tamamlanmaq üçün 2 elektrona ehtiyac var. Ətrafında 6 elektron var. Belə quruluşlara biz karbokationlar deyirik. Əgər mənfi yük karbonda qalmış olsaydı, onda karboanion deyəcəkdik. Eyni ilə rabitə qırılma mexanizmlərini karbon-karbon rabitələrinə də tətbiq edə bilərik. Misal üçün, etandakı karbon-karbon rabitəsi qırılarsa, 2 metil qrupu əmələ gəlmiş olacaq. Rabitəni əmələ gətirən elektronların biri sol karbonda, biri isə sağ karbonda qalacaq və ikisi birlikdə metil qruplarını əmələ gətirmiş olacaq. Bir etandan 2 metil qrupu əldə etmək mümkündür. Dediyimiz kimi, müxtəlif alkan qrupları müxtəlif radikallar əmələ gətirə bilər. Gəlin bunu butanın üzərində incələyək. Bayaq gördük ki, butanın müxtəlif izomerləri əmələ gələ bilər. Bu izomerlərdən birincisi normal butan, yəni düz alifatik zincirli butandır. Burada biz, əgər ən başdakı karbondan bir hidrogeni qopartsaq, onda birli butil radikalı əmələ gəlmiş olar. Yəni, birli karbondan bir hidrogen qopardırıq və həmin birli karbonda bir elektron qalır. Bu radikala biz birli butil radikalı deyirik. Əgər normal butilin ikili karbonundan hidrogen qopartsaq, onda ona ikili butil radikalı deyəcək. İkili butil radikalı dedikdə biz alifatik zəncirli ikinci karbondan hidrogenin qoparılması ilə əmələ gələn radikalı nəzərdə tuturuq. Əgər izobutanın radikallarına nəzər salsaq, onda biz iki mümkün variantı görə bilərik. Ortadakı karbonun ətrafında yerləşən metil qruplarından bir hidrogenin ayrılması və ya üçlü karbondan bir hidrogenin ayrılması. Əgər metil qruplarından bir hidrogen ayrılarsa, onda izobutil radikalı əmələ gələcək. İzobutil radikalı dedikdə biz karbonun ətrafındakı metil qruplarından, yəni mərkəzi karbonun ətrafındakı metil qruplarından hidrogenin ayrılmasını nəzərdə tuturuq. Əgər üçlü karbondan hidrogen ayrılarsa, onda üçlü butil radikalı və ya beynəlxalq adı ilə terbutil radikal deyə bilərik. Yəni, buradakı tək hidrogen homolitik qırılma ilə karbondan ayrılır, bir elektron hidrogendə qalır, digər elektron isə karbonda qalır. Belə quruluşa biz üçlü butil radikalı adını verəcəyik. Deməli, butanın izomerlərindən izobutil və normal butilin əmələ gətirdiyi 4 müxtəlif radikal mümkündür. Birli butil radikalı, ikili butil radikalı, izobutil radikalı və üçlü butil radikalı. Bu radikalların alifatik alkan zəncirində müxtəlif birləşmə formalarına uyğun olaraq simmetrik və asimetrik karbonların əmələ gəlməsi mümkündür. Simmetrik karbon dedikdə biz karbonun ətrafındakı qruplardan ən az ikisinin eyni olması nəzərdə tuturuq. Misal üçün, bu alkan molekulunda ikinci karbonda bir metil qrupu və bir böyük radikal birləşmiş olur. Ondan əlavə karbona 2 hidrogen birləşmiş olur. 2 hidrogen eyni qrup olduğu üçün bu karbona biz simmetrik karbon və ya asimetrik olmayan karbon deyirik. Digər nümunəmizdə isə karbonun ətrafında 2 metil radikalı mövcuddur. 2 metil radikalı mövcud olan karbon asimetrik karbon atomu ola bilməz.
Bu nümunəmizdə isə biz görürük ki, 3-cü karbonun bir tərəfinə etil radikalı, digər tərəfinə isə ikili propil radikalı, bir tərəfinə metil radikalı, bir tərəfinə isə hidrogen birləşmiş olur. Belə olduqda karbonun ətrafında 4 fərqli qrup əmələ gəlmiş olur. Bu karbonlara əlavə bir izomerlik qabiliyyəti verir. Belə izomerlərə biz enantiomerlər deyəcəyik. Enantiomerlər bir-birlərinin aynadakı əksləridir və üst-üstə qoyduqda eyni olmadıqlarını görmüş oluruq. Qrafik formulları və eyni zamanda kimyəvi formulları eyni olan maddələrdir. Sadəcə optiki aktivlikləri bir-birindən fərqli olacaq. Həyatda enantiomerləri əllərimizin nümunəsində görə bilərik. İki əlimiz bir-birinin aynadakı görüntüsüdür. Amma onları üst-üstə qoyduqda bir-birinin üzərinə düşməyəcək. Yəni, baş barmaqlarımız əks istiqamətlərdə, şəhadət barmaqlarımız da əks istiqamətdə düşmüş olur və belə quruluşlara biz enantiomerlər deyirik. Gəlin, bayaq ekranda göstərdiyimiz maddənin milkirəcük modellərinə nəzər salmış olaq. Əgər metil qrupunu yaşıl kürəciklərlə, etil qrupunu boz kürəciklərlə və propil qrupunu isə qırmızı kürəciklərlə işarəsək, ağ kürəciklərlə də hidrogenləri işarə eləyə bilərik. Onda bu maddəyə nəzər salsaq, elə bilin ki, xəyali qarşıda bir güzgü var. Həmin maddənin güzgüdəki əksi bu molekul olacaq. Bu molekul gördüyümüz kimi rabitələr eyni formada birləşib, qruplar tamamilə eynidir və kimyəvi formulda eyni olacaq. Amma bu iki molekulu üst-üstə qoyduqda propil molekulları üst-üstə düşür, amma etil və metil molekulları üst-üstə düşməmiş olur. Yəni, 4 qrupdan hidrogen və propil molekulları üst-üstə düşür, etil və metil qrupları isə üst-üstə düşmür. Halbuki, hər şeyləri eynidir. Biz bu molekulu fırlatsaq, onda yenə də üst-üstə düşməmənin davam elədiyini müşahidə edəcəyik. İki qrup üst-üstə düşsə də, digər ikisi üst-üstə düşməmiş olur. Belə izomerlərə biz enantiomerlər deyəcəyik. Yəni, bir-birinin aynadakı əksi olan və bir-birinin üzərinə düşməyən, yəni bir-birinin üzərinə qoyduqda qrupların üst-üstə düşmədiyi izomerlər. Belə izomerlərə biz enantiomerlər deyirik. Əziz şagirdlər, ölkəmizdə pandemiya şəraiti mövcuddur. Bu şəraitdə təmizliyinizə xüsusi diqqət yetirməliyik. Yəni, əllərimizi, sinifimizi, olduğumuz məkanı təmiz saxlamağa çalışmalıyıq. Daimi olaraq təmiz hava almalıyıq və bir-birimizin arasında sosial məsafəni qorumalıyıq. Onun üçün də kütləvi tədbirlərin olduğu yerlərdən uzaq durmağa çalışmalıyıq. İstifadə elədiyimiz istirahət məkanları yaxşı havalandırılan açıq məkanlar olmasına diqqət etməliyik. Bildiklərimizi və öyrəndiklərimizi başqaları ilə paylaşmalıyıq ki, onlar da öyrənsin və biz də yeni şeylər öyrənmiş olaraq yeni bacarıqlar əldə edək. Sağ olun, salamat qalın, sağlam qalın. Hello dear 10th graders, welcome to our lesson. Firstly, I would like to congratulate all of you on our victory. As you know, our valiant army and our president commander-in-chief liberated the occupied lands. And now Kelbajar, Ağdam and Laçin are being liberated. Long live Azerbaijan army, long live Azerbaijan president. In our previous lesson, we spoke about literary world of Azerbaijan. And today we'll be talking about world famous authors and about their masterpieces. So the topic of our today's lesson from Unit 2, Lesson 4, read from birth to death. As you remember, dear children, I told you this quotation at the beginning of our academic year. This quotation by Prophet Muhammad, read and learn from birth to death. Let's get started. Let's speak about Mark Twain. Mark Twain is one of the famous American authors. Mark Twain wrote a lot of books, including The Adventures of Tom Sawyer. Mark Twain's own life was interesting enough to be a book. In 1864, Mark Twain went to California to look for gold, but he didn't have much success as a gold miner.
Then he decided to travel around Europe and he wrote a book in which he described his trips around Europe. But the most important influence on Mark Twain, and especially on his novel The Mississippi River, was made by the Mississippi River. Okay, Charlotte Bronte. Charlotte Bronte is one of the famous English writers. By the way, she is my favorite English writer. Charlotte Bronte grew up in a poor family with hard conditions. She went to school for poor children with her sisters. In that school, the conditions were very hard and the students were always hungry and ill. Her sisters died, and later Charlotte Bronte described the school life in her novel Jane Eyre. Besides, Charlotte Bronte wrote a number of poems and novels. She died early at the age of 38. Dear students, if you haven't read Jane Eyre by Charlotte Bronte, I strongly recommend and advise you to read it. Then, Alexander Sergeyevich Pushkin. Alexander Pushkin is one of the greatest playwrights, poets of the Romantic era. He is considered the founder of modern Russian literature. Alexander Pushkin wrote his first poem at the age of 15, and then he wrote his famous play, drama Boris Godunov. Alexander Sergeyevich Pushkin's works are considered his masterpieces. Besides, he wrote short stories, and he's famous for his short stories as well. William Shakespeare is one of the famous English writers and probably the greatest playwright. He was born on 23rd of April in 1564 in Stratford-on-Avon. William Shakespeare's life was so interesting. At the age of 5, he was sent to school, but he had to leave the school at the age of 9. His dad, John Shakespeare, was a merchant and he was in debt. So William Shakespeare had to help his dad in the trade. At the age of 18, William Shakespeare married to Anne Hathaway, but he wasn't happy in his marriage. They had twins. At the age of 21, William Shakespeare left Stratford for London. In London, he became an actor and a member of a successful acting company. It is highly probable that Comedy of Errors or Romeo and Juliet were performed for the first time on this stage. Later, the actors were told that they could no longer act on this stage, so they had to build their own theater. Thus, William Shakespeare founded the Globe Theater. The Globe Theater was different from modern theaters. The performances were acted in the open air, and there was no scenery. If it rained, the audience got wet. The only light was a daylight coming from the open roof above. And all women weren't allowed to act in public, so all parts, women parts, and even Juliet were acted by men. William Shakespeare wrote 37 plays, 10 tragedies such as Othello, Romeo and Juliet, Macbeth, Hamlet, then King Lear, and others. And Hamlet is considered one of his William Shakespeare's masterpieces. Besides, William Shakespeare wrote 7 books of poems and 17 comedies, Comedy of Error, The Twelfth Night, and others. William Shakespeare's plays were translated into major world languages, and his plays were continuously staged in community theaters and in high school auditoriums. I also staged William Shakespeare a few years ago with my students. You see? And my students are acting Romeo and Juliet. The greatest playwright, William Shakespeare, died, ironically, on the same day as his birthday, on the 23rd of April in 1616. He was buried in Stratford Church. A monument was erected to a greatest playwright
in the Poet Corner in Westminster Abbey. Now let's speak about Charles Dickens. Charles Dickens is one of the most well-known and best-loved among all English novelists. Charles Dickens was very talented. He learned to read at an early age. When he was 5 years old, he watched a play by William Shakespeare, and he was so inspired that he wrote his own play and acted it with his friends. He wrote his first novel, and then he started writing his humorous novel, Papers of Pickwick Club. And in 1836, he published his novel that brought him fame, that made him successful. And Charles Dickens then wrote Oliver Twist, David Copperfield, Horror Times, Nicholas Nickleby, and other novels appeared one after another and made him more successful. Charles Dickens described everything that he had learned in his hard life. He gave the realistic picture of the hard life of the people of England. And Charles Dickens developed very interesting plots. He had vivid imagination and he developed fabulous plots. He was famous for his strong and honest stories about the life of poor people. Charles Dickens is valued nowadays, and his stories are valued for realism, for humanism, for love and sympathy for the elderly people all over the world. Charles Dickens' contemporaries valued him as a remarkable novelist. Okay, and now let's speak about Agatha Christie. The Queen of Crime, Agatha Christie, became popular, became famous generously after publishing her detective story, her detective novel, The Murder of Roger Ackroyd. It is the best detective story and it's considered Agatha Christie's masterpiece. Her last story, Curtains, was shortly appeared before her death, and her stories, Miss Marple, Sleeping Murder, and her autobiography were published after her death. Agatha Christie's success with millions of readers lies on her outstanding talent to join clever plots with an excellent character making and with a keen sense of humor and the power of observation. Agatha Christie wrote 78 crime novels, 29 plays, and six romantic. And Agatha Christie also wrote 105 short stories, and her works were translated into 102 foreign languages. Agatha Christie is considered to be the third best-selling author after William Shakespeare and the Bible. And her short stories and plays were staged, were filmed, and one of the famous plays, The Mouse Trap, was considered the longest running play in history. Okay, and dear children, let's speak about our grammar focus. As you know, when we change, when we report someone's words, when we want to tell what other person told, when we want to share what other person has just said, we report his words, we use reported speech. If you want to be accurate in terms of grammar, you need to change tense forms when you report someone's speech. Okay, in direct speech, in quoted speech, present simple becomes past simple. She said, I watch TV, but you will report like this. She said that, or you can omit that, she watched TV. Present continuous changes into past continuous. For example, I am watching TV. She said that she was watching TV. The present perfect becomes past perfect. I have watched TV. She said that she had watched TV. Okay. Then past simple also changed into past perfect. We say, I watched TV.
She said that she had watched TV. Then past perfect. Past perfect children doesn't change. Past perfect remains. If you heard someone telling the sentence in the past perfect, for example, I had watched TV, you will report in the same tense form. She said that she had watched TV. The modal verb can changed into could. I can watch TV. She said that she could watch TV. Okay, and pay attention to the time expressions and pronouns. Now becomes then in indirect speech. Today becomes that day. Tonight becomes that night. Yesterday becomes the day before or the previous day. Tomorrow changed into the next day or the following day. Last week, last month, the previous week, previous month. Ago changed into before. This becomes that. These, those, here and there. And there are some situations when we don't use the rule of sequence of tenses. You must remember, dear children. When we indicate the exact date or exact year, we don't use this rule, the sequence of tenses. For example, she said, I was born in 2002. We'll say, she said that she was born in 2002. If your sentence is given with the verb had in the past form, I had a difficult childhood, for example, you can say, she said she had a difficult childhood. There is no need to change. Or you can say, she said that she had had a difficult childhood. Then, when we report the general truth, we don't use the rule of sequence of tenses. For example, she said, the earth is round, or water boils at 100 degrees Celsius. The sun rises in the east and sets in the west. We'll report like this. She said, the earth is round. We don't have to make any change. She said, water boils at 100 degrees Celsius. She said, the sun rises in the west and sets in the west. Okay, we don't use the rule of sequence of tenses. I lived in Poland when I was a child. She said that she lived in Poland when she was a child. I was speaking on the phone when the doorbell rang. She said that she was speaking on the phone when the doorbell rang. Okay. And now let's practice. Exercise number 4, page 81. Change sentences into reported speech looking through the grammar point. The first sentence, Jalal said, I have read some books by Mark Twain this year. So how will you say? Jalal said that he had read some books by Mark Twain that year. The second one, Shaheen's sister said, I can run fast. What shall we say? How can we report? Shaheen's sister said that she could run fast. Okay, the third one. The teacher said, Hamlet is one of the Shakespeare's greatest masterpieces. The teacher said that Hamlet was one of the Shakespeare's greatest masterpieces. The fourth sentence, Samra said, my parents can go to the conference today. We'll say, Samra said that her parents couldn't go to the conference that day. Dear children, and this is your assignment, write a paragraph about your favorite author, giving information about his or her literary activity. That is end for today, my dear students. I would like to mention, to remind you about the COVID-19 pandemic that is considered our second enemy. We have to struggle with it. How can we struggle? We have to slow down its spread by washing our hands frequently, by wearing masks when around people, by eating nutritious diet, and by keeping a social distance. Thank you very much for watching us. Bye-bye. See you next time. Salam değerli onuncular. Bugünkü coğrafya dersimizde biz Azerbaycan'ın geoloji kuruluşu ve Azerbaycan'ın endogen relief formaları hakkında danışacak.
Bu dərs sayəsində siz əsasən hansı bacarıqları əldə edəcəksiniz? Azərbaycan ərazisində yer qabığının formalaşmasını şərh edəcək, həm də geoxronoloji cədvələ əsasən ölkəmizin geoloji quruluşunu təhlil etməyi bacaracaqsınız. Gəlin görək, ilk öncə bizim sizə sualımız nədən ibarət olacaq? Bildiyimiz kimi Azərbaycan ərazisi geoloji inkişaf dövründə, xüsusilə də yer kürəsinin geoloji inkişaf dövründə hazırki formasında təbii ki olmamışdır. İlk öncə sizə belə bir sualla müraciət etmək istərdim. Okean suları altında olan Azərbaycan ərazisi hansı hadisələrin təsiri nəticəsində müasir formasını aldı? Gəlin baxaq, bu sual bizə hansı bilikləri əldə etməyə kömək edəcək? İlk öncə gəlin Azərbaycan ərazisinin 3D xəritəsinə, təsvirinə baxaq. Təkcə burada təbii ki, Azərbaycan ərazisi yox, eyni zamanda Qafqaz regionu, Xəzər dənizi sahilində olan ərazilər aydın görünür və buna əsasən biz Azərbaycanın müasir geoloji quruluşunu, eyni zamanda relyef quruluşunu görürük. Biz bu ərazinin formalaşmasına təsir edən səbəbləri araşdırmalıyıq bu dərsimizdə. Azərbaycan ərazisi əvvəlki dərslərdə əldə etdiyimiz biliklər əsasında bilirik ki, Azərbaycan ərazisi geosinklinal qurşaqda yerləşir. Hansı geosinklinal qurşaqda? Alp-Himalay geosinklinal qurşağında. Və Alp-Himalay geosinklinal qurşağının formalaşmasına səbəb olan amillər var ki, bu da litosfer tavalarının hərəkəti hesab olunur. Litosfer tavalarının hərəkəti nəticəsində və xüsusilə materik tipli tavaların toqquşması nəticəsində quruda dağ sistemləri formalaşır. Və Azərbaycanın ərazisi qədimdə bildiyimiz kimi Tetis okeanının altında olmuşdur. Daha sonralar bu ərazidə tektonik tavaların toqquşması ərazinin relyefinin formalaşmasına mühüm təsir göstərmişdir. Azərbaycan ərazisi Ərəbistan tavası ilə Avrasiya tavasının toqquşması nəticəsində formalaşmış, nəticədə həmin ərazilərdə qırışıqlıqlar və inmə sahələri yaranmışdır. Gəlin görək, Azərbaycan ərazisinin formalaşmasına təsir edən geoloji dövrlərdə olan proseslər hansılardır? Və həmin geoloji dövrləri ilk öncə xatırlayaq, əvvəlki dərsimizdə biz bunları keçmişdik. Daha sonra həmin mərhələlər üzrə hansı ərazilər formalaşmış, hansı ərazilərdə çöküntülər yaranmış, bunları təhlil edək. Yerin geoloji inkişafı sxeminə biz nəzər salsaq, burada biz geoloji eonları, eraları və dövrləri görürük. Ötən dərsimizdə təbii ki, bunlar haqqında biz geniş məlumat vermişdik. Azərbaycanın ərazisində hansı dövrlər daxilində çöküntülər formalaşıb? Gəlin indi onu təhlil edək. Azərbaycan ərazisi arxeo-proterozoi dövrlərində okean suları altındaydı və həmin okean suları altında olduğuna görə ərazidə quru çöküntülərinə rast gəlinmir və çöküntülər aşkarlanmamışdır. Paleozoyun Kembri-Ordovik-Silur dövrlərini biz alt paleozoy kimi təhlil edəcəyik və alt paleozoyda əsasən Azərbaycanın Zəyəmçay və Əsrikçayın yuxarı axarlarında, xüsusilə Kiçik Qafqaz dağlarının şimal-qərb hissələrində həmin dövrlərə aid çöküntülər rast gəlinir. Paleozoyun Devon, Daşkömür və Perm dövrlərinə biz üst paleozoy deyəcəyik və üst paleozoy çöküntülərinə əsasən dərələyə silsiləsi və sədərə qalxmasında rast gəlinir. Mezozoyun Trias-Yura təbaşir dövrləri var idi. Azərbaycan ərazisində Trias dövrü çöküntüləri dərələyə silsiləsində, Yura və təbaşir dövrü çöküntüləri isə əsasən Azərbaycanın nisbətən daxilə doğru olan silsilələrində Baş Qafqaz, Yan silsilə, Murovdağ və Qarabağ silsilələrində rast gəlinir. Mezozoydan sonra gələn Kaynozoy dövrünü isə biz 3 qrupda səciyyələndirəcəyik, yəni 3 dövr daxilində səciyyələndirəcəyik. Paleogen çöküntüləri, neogen çöküntüləri və 4-cü dövr, yəni antropogen dövr çöküntüləri. Paleogen çöküntüləri Şahdağ, Şərqi Göyçə, Talış, Zəngəzur silsilələri, eyni zamanda Böyük Qafqazın cənub-şərq yamaclarında həmin dövr çöküntülərinə rast gəlinir. Neogen çöküntüləri əsasən Abşeron Qobustanda, Acınohur Ceyran çöldə və Böyük Qafqazın şimal-şərq yamaclarında rast gəlinir. Antropogen dövr çöküntüləri isə, 4-cü dövr çöküntüləri isə ən son geoloji dövr hesab olunduğuna görə orada yaranmış çöküntüləri biz 3 qrupda səciyyələndirəcəyik. Dəniz çöküntüləri, çay çöküntüləri və vulkan çöküntüləri. Dəniz çöküntüləri Azərbaycanın fiziki xəritəsinə nəzər yetirsək, oroqrafik xəritəsinə nəzər yetirsək, tünd yaşıl rənglə verilmiş, yəni okean səviyyəsindən aşağıda yerləşən ərazilərin olduğu düzənliklərdə rast gəlinir. Biz bunlara misal olaraq Şirvan, Cənub-Şərqi Şirvan, Mil, Muğan, Salyan, Samur Dəvəçi ovalığının
dənizə tərəf olan hissəsi, yəni şərq hissəsi, Lənkəran ovalığının şərq hissəsi olan düzənlik ərazilər daxildir. Eyni zamanda Şirvan düzünün biz cənub hissəsini bura daxil edəcəyik, çünki bildiyimiz kimi Şirvan düzünün əsas hissəsi okean səviyyəsindən yuxarıda yerləşir. Çay çöküntüləri isə dağlar və düzənliklərin kəsişdiyi sərhədlərdə daha çox rast gəlinir, çünki çay çöküntüləri əsasən yüksək ərazilərdən gələn suxurların toplanması nəticəsində hamarlanmış düzənliklərdə formalaşacaq. Və bura aiddir Qanıxəyri çay, Gəncə Qazax düzləri, Qarabağ düzləri, Araz boyu düzənliklər, Şirvan düzünün şimal hissələri və eyni zamanda biz Samurdəvəçi ovalığı və Lənkəran ovalıqlarının qərb hissələrini bu qrupa daxil edəcəyik. Vulkan çöküntüləri isə əsasən Qarabağ vulkan yaylasında yayılmışdır və həmin ərazidə bildiyimiz kimi sönmüş vulkanlar da mövcuddur. Bunlara biz misal olaraq Böyük Şıqlı, Qızılboğaz, Gəlin Qaya, Qızılqaya, eyni zamanda Qırmızı Dağ kimi, Ayı Çınqılı, Pəri Çınqılı kimi dağları misal çəkə bilərik. Gəlin görək, Azərbaycan ərazisinin geoloji xəritəsi bizə hansı informasiyaları verir və bu geoloji xəritəyə əsasən biz nələri müəyyən edə bilərik. Bayaq qeyd etdiyimiz geoloji dövrlərə aid olan çöküntülərin yayıldığı ərazilər xüsusi şərti işarələrin köməyi və rənglərlə burada təsvir olunmuşdur. Və biz sadaladığımız öncəki cədvəldə olan əraziləri isə ümumi şəkildə səciyyələndirəcəyik. Yəni, həmin dövr çöküntülərinin daha çox rast gəlindiyi ərazilər olaraq səciyyələndirəcəyik. Və burada siz eyni ərazidə, bayaq sadaladığımız ərazidə bir neçə dövr çöküntülərini müşahidə edə bilərsiniz. Amma əsas bizim dediklərimiz aid olursa, digərləri az miqdarda yayıldığına görə geniş təhlil olunmur. Amma siz bu xəritəyə əsasən daha geniş şəkildə görə bilərsiniz. Azərbaycanın geoloji quruluşunda eyni zamanda bildiyimiz kimi dünyada bizi həmin istiqamətdə, geoloji istiqamətdə tanıdan palçıq vulkanları da vardır və dərsimizdə onunla bağlı müəyyən informasiya sizin üçün təqdim olunmuşdur və palçıq vulkanlarının özlərini də təsnifat olaraq ayırsaq, fəaliyyətdə olan vulkanlar, gömülmüş vulkanlar, 100 ildən artıq sakit vəziyyətdə olan vulkanlar, adalar yaradan vulkanlar, eyni zamanda suyun altında olan vulkanlar kimi təhlil edə bilərik. Və bu vulkanların xüsusilə Abşeron yarımadası, Qobustan, Cənub-Şərqi Şirvan düzlərində, eyni zamanda Xəzərin şef zonasında daha geniş yayıldığını müşahidə edə bilərik. Və bu vulkanların da müəyyən əhəmiyyəti var Azərbaycan üçün və xüsusilə biz müalicə əhəmiyyətli palçıq vulkanlarının olduğunu bilirik. Və Azərbaycanda olan vulkanlarla bağlı eyni zamanda 52 vulkanı əhatə edən qoruq da yaradılmışdır ki, bu da onun əhəmiyyətinin nə dərəcədə böyük olduğunu göstərir. Və biz palçıq vulkanlarının dünyanın əsasən hansı hissələrində püskürdüyünü müşahidə etsək, həmin vulkanlar xüsusilə Böyük Qafqazın cənub-şərq hissəsi, yəni Azərbaycan ərazisində, Kırım, Taman yarımadaları ərazisində, eyni zamanda Saxalin adasında və dünyanın digər yerlərində az miqdarda rast gəlinir. Amma Azərbaycanda 300-dən çox palçıq vulkanı onun daha çox yayıldığı ərazi olaraq tanınmasına səbəb olmuşdur. Palçıq vulkanlarının olduğu ərazilər əsasən nifli qazlı sahələr hesab olunur. Gəlin görək, dünyanın bütün nifli qazlı sahələrində palçıq vulkanlarına rast gəlinirmi? Məsələn, İran körfəzi, Qvineya körfəzi, bu ərazilərdə də palçıq vulkanları varmı? Təbii ki, araşdırma zamanı müəyyən olunub ki, həmin ərazilərdə palçıq vulkanları yoxdur. Buna təsir edən hansı amillər olar sizcə? Gəlin bunu özümüz üçün bir sual verək. Nə üçün Xəzər zonasında, Xəzər ətrafında olan Azərbaycanda palçıq vulkanı mövcuddur və nefli qazlı sahələrimiz var, lakin İran körfəzi, Qvineya körfəzində buna demək olar ki, rast gəlinmir. Bunun geoloji səbəbləri nələr ola bilər? Ərazinin geoloji inkişafı ilə birbaşa əlaqələndirə bilərsiniz. Artıq biz qeyd elədik ki, Azərbaycan geoloji dövrlər ərzində hansı ərazilər su altından çıxdıqca formalaşmışdır və həmin ərazilərdə formalaşan çöküntüləri təhlil etdik. Geoloji inkişaf eyni zamanda geomorfoloji dəyişikliklərə səbəb olur. Yer səthinin formalaşmasına, yəni relyefin
ərazi üzrə paylanmasına xüsusi təsir göstərir. Gəlin baxaq görək, Azərbaycan ərazisinin reliefi, yəni geomorfoloji şəraiti əsasən nələrdən ibarətdir və yerin daxilində baş verən geoloji, yəni endogen proseslər sətin reliefinin formalaşmasına necə təsir göstərmişdir. Biz bunu Azərbaycanın oroqrafik xəritəsi üzərində təhlil edəcəyik. Azərbaycanın oroqrafik xəritəsində əsasən silsilələr, düzənlik sahələr xüsusilə qabardılaraq təsvir olunur. Bunlar da tematik xəritələr tipinə aiddir. Və oroqrafik xəritədə biz bütün dağlıq və düzənlik əraziləri aydın müşahidə edə bilirik. Azərbaycan ərazisində Böyük Qafqaz sıra dağları, Kiçik Qafqaz dağlıq ərazisi, eyni zamanda Talış dağları, Kür-Araz dağarası çökəkli sahələri, eyni zamanda Araz boyu düzənlikləri iri relief struktur vahidlər olaraq ayıra bilərik. Həmçinin Xəzər sahilində olan düzənliklər də mövcuddur ki, bunlar da Azərbaycan ərazisinin reliefini təşkil edir. Bu ərazilərin reliefinin quruluşunun, yəni geomorfoloji quruluşunun formalaşmasının özündə də bir qanuna uyğunluqlar vardır. Məsələn, Azərbaycanda Qafqaz dağları, Böyük Qafqaz silsiləsi, Baş Qafqaz silsiləsi olaraq Tinovrosso zirvəsindən Azərbaycan ərazisinə daxil olur və cənub şərq istiqamətində uzanır. Babadağa qədər olan zirvələrin hündürlüyü 3000 metrdən yüksəkdir. Babadağın özünün də hündürlüyü 3629 metrdir və ondan cənub şərq istiqamətə getdikcə zirvələrin hündürlüyü get-gedə azalır. Bildiyimiz kimi Böyük Qafqaz dağları tektonik olaraq Xəzər dənizinin aşağı hissəsindən keçərək Türkmənistan və İran ərazisinin sərhədində yerləşən Kopet dağ silsiləsinə qədər uzanır. Kiçik Qafqaz dağlarının tektonik davamı isə Talış dağları hesab olunur və Kiçik Qafqaz dağlarında olan silsilələri biz bir-bir qeyd etsək görərik ki, hazır ki Azərbaycan ərazilərinin işğaldan azad olunması dönəmində daha çox eşitdiyimiz dağ adları məhz həmin ərazilərə uyğun gəlir. Burada Şah dağ silsiləsi, Murov dağ silsiləsi, eyni zamanda Qarabağ vulkanik yaylası, Qarabağ silsilələri Kiçik Qafqaz dağlarının tektonik hissəsi hesab olunan Zəngəzur və Dərələyə silsilələri də məhz bu qrupa daxildir. Talış dağlarının da özünə məxsus silsilələri vardır. Talış, Peştəsər, Burovar və Dizdoni silsilələri isə Talış dağlarının silsilələri hesab olunur. Kür-Araz ovalığına aid olan düzlər Kür çayının hər iki sahilində, Kürün sağ və sol sahilində olan düzlər kimi səciyyələndirilə bilər. Kür çayının hər iki sahilində yerləşən Qarayazı düzü əsasən Azərbaycanın şimal-qərb qurtaracağında təxminən yerləşir. Digər əraziləri də biz səciyyələndirsək, Ceyrançöl, Acnohur, Alçaq dağlıq əraziləri, Gəncə Qazax düzü, onun tərkibində olan Hunan düzü, həmçinin gəldik burada Qarabağ düzü, eyni zamanda biz Mil düzü, Muğan düzü, Kürün nisbətən şimal hissəsində yerləşən və Kürün sol sahilində yerləşən Şirvan və Cənub-Şərqi Şirvan düzünü bura aid edə bilərik. Gəyən İncə Hərəmi düzləri isə Araz boyu sahilində yerləşən, eyni zamanda Kiçik Qafqaz dağlarının Cənub-Şərq hissəsində yerləşən düzlərdir. Naxçıvanın Araz boyu düzənlikləri isə ümumilikdə Şərur Ordubad düzü adlansa da, amma onun da kiçik hissələri vardır. Sədərək, Şərur, Naxçıvan düzü, Böyük düz, Gülüstan düzü, Yayçı və Ordubad düzü kimi kiçik hissələrdən ibarətdir. Xəzər dənizi sahilində olan düzlərimiz isə Samur Dəvəçi ovalığı və Lənkəran ovalığını özündə birləşdirir. Bu, Azərbaycan ərazisinin əsas relief struktur vahidləri idi. Bu vahidlər daxilində Böyük Qafqaz, Kiçik Qafqaz, Talış dağları, eyni zamanda Naxçıvanda olan dağlıq ərazilərin yüksək zirvələri haqqında da dərsimizdə müəyyən informasiyalar əks olunmuşdur. Biz bu cədvəl daxilində Böyük Qafqaz dağlarına daxil olan silsilələr və ora aid olan zirvələri aydın görürük və burada görürsünüz ki, Bazar düzü, Şah dağ, Tufan dağ, Bazar yurt kimi və s. iri zirvələrimiz vardır. Onlar isə Baş Qafqaz yan silsilə üzərində daha geniş yayılmışdır. Və biz bu zirvələrin hündürlüklərinə də diqqət edirik və görürük ki, Azərbaycan ərazisində 4000 metrdən yüksək zirvələr mövcuddur. Və Bazar düzü zirvəsi haqqında dərsimizdə çox gözəl informasiya əks olunmuşdur. Onu da mən sizə oxumağı tövsiyə edirəm ki, o sizin dünya görüşünüzün artmasında xüsusi rol oynayır və Bazar düzü Oroniminin
yaranmasının əsas izahını orada verir. Növbəti deməli, cədvəldə isə Kiçik Qafqaz dağlarına aid olan silsilələr və ora daxil olan zirvələr, yəni onlarda formalaşmış zirvələr haqqında məlumat əks olunmuşdur və onların hündürlüklərini biz burada aydın şəkildə görürük. Dəyərli şagirdlər, Azərbaycan Respublikasının ərazisi orada baş verən müxtəlif geoloji, geomorfoloji proseslər nəticəsində formalaşmış və ərazinin sət reliefi özünə məxsus unikallığı ilə seçilir. Azərbaycan ərazisində yalnız endogen qüvvələrin təsiri yox, eyni zamanda eksogen qüvvələrin də təsiri var ki, biz bununla bağlı növbəti dərsimizdə danışacağıq. Və bugünlük dərsimiz bununla kifayətlənir. Mövzu sonlarında verilmiş tapşırıqları mütləq icra etməliyik ki, biliklərimizi daha yaxşı tətbiq edə bilək. Və sonda onu qeyd etmək istəyirəm ki, bizi belə çətin vəziyyətə salan COVID-19 virusu ilə mübarizə aparmaq üçün şəxsi gigiyena qaydalarına, eyni zamanda insanlar arası davranış qaydalarına mütləq diqqət etməliyik. Bugünlük dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun.